Milli Məclisin Beynəlxalq Münasibətlər və Parlamentlərarası Əlaqələr Komitəsinin sədri, Avropa Şurası Parlament Assambleyasındakı daimi nümayəndə heyətinin rəhbəri Səməd Seydov və bir qrup deputat AŞPA-nın qış sessiyasında iştirak etmək üçün yanvarın 24-dən 29-una dək Strasburqda səfərdə olacaqlar. Nümayəndə heyətinə deputatlardan Sevinç Fətəliyeva, Rafael Hüseynov, Sabir Hacıyev, Erkin Qədirli, Tural Gəncəliyev, Nigar Arpadarayı və Kemal Cəfərov daxildir. Nümayəndə heyətin bir qismi iştirak edəcək fiziki cəhətdə Avropa Şurasında və bir qismi buradan Azərbaycandan birbaşa orada iştirakını təmin edəcək. Yəni 12 nəfərin 12-si də yanvar sessiyasında iştirak etməlidir. Ona görə ki, səlahiyyətlər təsdiq olunur, bilirsiniz, yanvar ayında. Onların bir qismi orada, bir qismi isə burada olacaq. Öz-özlüyündə sessiya çox vacib və əhəmiyyətlidir. Ona görə ki, keçən il Avropa Şurası üçün həm mürəkkəb olub, həm də Avropa Şurasına daxil olan ölkələr içərisində xeyli dəyişikliklər, proseslər, dünyada gedən məsələlər konkret olaraq gündəmə gətirilir. Səməd Seydov həmçinin bildirdi ki, Azərbaycan ilk dəfədir ki, AŞPA-nın sessiyasında qalib ölkə kimi iştirak edir. Yeri gəlmişkən onu da deyim ki, Avropa Şurasında xüsusi bir məruzəçi təyin olunub. Bu məruzəçi Ermənistan-Azərbaycan müharibəsindən sonra humanitar məsələlərin araşdırılmasıyla bağlı birbaşa məsuliyyət daşıyan, yəni bu məruzəni yazmaq üçün məsuliyyət daşıyan bir şəxsi olacaq və biz artıq ilk müzakirələrdə bu haqda iştirak etmişik. Azərbaycana qarşı törədilmiş bütün cinayətlərlə bağlı, insanların, mülki əhalinin öldürülməsiylə bağlı, qaçqın köçkünlərlə bağlı, ekoloji məsələlərlə bağlı, bizim mədəni abidələrimizlə bağlı, bizim bütün dini və ümumiyyətlə konfesiyalarla bağlı məsələləri həmən məruziyyətçiyə çatdırmışıq. Hesab edirik ki, həm məscidlər, həm kilsələr, həm bütün başqa bundan bağlı məsələlər də diqqət mərkəzində olacaq. Ona görə bu nöqtəyi nəzərdən yeni bir reallıqdır və bu reallığı müzakirə etməyə biz hazırıq. Ancaq hər hansı bir revanşist qüvvələrin Azərbaycana qarşı ittihamları mümkünsüzdür, mənasızdır. Cənab Prezident demişkən, keçmiş dırnaq arası rejim artıq tarixin zibilliyinə göndərilib. Onunla da bir yerdə onların istədikləri məsələlər. Qeyd edək ki, tədbirlərdə Milli Məclisin deputatları gündəlikdəki məsələlərlə bağlı çıxışlar edəcək, fikirlərini bildirəcəklər.